Ancaq bir məsələni unutmayaq ki, Allahın adlarından biri də mütəkəbbirdir. Təkəbbürlü olmaq, yəni Allaha məxsusdur. Əgər təkəbbür lazımdırsa, kimsə təkəbbürlük etməyə ixtiyar sahibidirsə, o da aləmləri yaradan Allahdır ki, o öz xilqətinin üzərində öyünə bilər, fəxr eləyə bilər. Ancaq insan fəxr etməməlidir. Bir də ego, egoizm, bu məsələləri gəlin biraz şərq terminləri ilə ifadə eləyək. Bir var qürur, bir var vüqar. İslamda vüqar qəbul olunur, vüqarlı olmaq. Yəni burada bir mənfilik yoxdur. Bir də var ki, qürur, yəni ego, egoizm daha doğrusu. İndi təbii ki, egonun da sonu gəlir egoizmə çıxır. Ancaq vüqarlı olmaqla qürurlu olmaq, təkəbbürlü olmaq tamamilə fərqli məsələlərdir. Şübhəsiz ki, istənilən insanda bu hisslər var. Amma güclü insan, iradəli insan, Tanrıya bağlı olan insan buna üstün gəlir. İbadətinlə, itayətinlə buna üstün gəlir. Və yaxud da hansısa bir mənzərə qarşısında, bir situasiyada o təkəbbür hissi onda da yüksəlir. Onda da qalxır ki, onu az qalır üstələsin. Tutaq ki, öyünmək, tutaq ki, haradasa fəxr etmək, haradasa kimisə aşağılamaq. Amma Allaha tanıyan, sərhədləri bilən insan, nəfsinə qalib gəlməyə bacaran adam o mərhələdə dayanır. Bir nəfəsini dərir və Allahı yada salır. Dönür o mərhələdən. Ancaq şübhəsiz ki, zəif insan, iradəsiz insan artıq orada o hədəqadan keçir, necə deyilir, o sərhəddi aşır və necə ki, bir növü misalı uyğun gəlsə də, gəlməsə də iblisin hadisəsi kimi. Yəni, öz təkəbbürü özünə qənim olur insanların. Ona görə gərək bu mənfi hissləri üstələməyə bacarasan. Həzrət Peyğəmbərin hədislərinin birində də buyurur ki, ən güclü pəhlivan heç də, necə deyirlər, güləşdə, davada qarşı rəqibi yenən deyil. Ən güclü pəhlivan qəzəbləndiyi zaman, təkəbbürləndiyi zaman onu yenən insandır. Yəni, qürurunun qarşısına alan insandır. Təbii ki, elmlə də öyünmək olmaz. Elə iblisin özü mənbələrdə var ki, 40 min il Allaha ibadət eləmişdi. O elminlə öyünürdü ki, həm də fitrətinlə ki, sən məni atəşdən xəlq etmişsən, onu torpaqdan, atəş də torpağı yandırır. Elmi var idi, görün, fəlsəfə yürüdürdü, məntiq yürüdürdü. Elminlə təkəbbür elədi, amma nə fayda? O təvazökarlıq ki, onda yox idi, onun axırını gətirdi, bir rəzil vəziyyətə saldı.